göğsümdeki bir zirve sen, ey şehidim. Bitmeyen cümlelerin sonundaki bir ve sen, ey şehidim. Torpağın altında yatan ölümsüz bir cansan sen. İnsanların dilinden düşmeyen İgit kahramansan sen. Sen birbirinin yüzündeki ebedi gözyaşısan, bağrındaki daşısan, gözlerinin karasısan, sağalmaz yarasısan, boğazında düğümlenen gehrisen, açılmayan seherisen, yarım kalan arzususan, yüzündeki gülüşüsan, saçlarına düşen densen, her şey sensen, ey şehidim. Ama bil ki sen atanın gururusan, başını dik tutmak için, düşmene od koymak için yaşadığı fəxrisisən, fərəhisən. Sen herkesin vətənisən, benim de azizimsən. Əvvəllər tanımadığım, indi adını eşitcək hönkürtü ilə ağladığım olmamsan. Mən seninle fərəh duyan, duygulanan, gururlanan, uğrunda canından keçdiyin həm vətəninəm. Sən ölkənin şərəfisən, anaların balasısan, balaların atasısan. Sən herkesin can parçası, vətən deyib içimizdə böyüttüyümüz sevgisən. Her tərəfdə dalgalanan Cəbrayıla, Füzuliyə, Qubatlıya, Zəngilana, Kəlbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağın azadlıq rəmzisən, şəhidim. Üç rəngli bayraq ilə bükülmüş tabut gəlir, İçində zər zibadır, şəhiddir yağı.